Azərbaycan Respublikası Hesablama Palatasının əməkdaşları tərəfindən Bakı Mühəndislik Universitetinin tələbələri üçün dövlət sektorunda audit mövzusunda keçirilən təlimlər davam edir. Cari ilin 7 mart tarixindən start götürülən təlimlərdə Hesablama Palatasının əməkdaşları, Aparat rəhbəri vəzifəsini icra edən Dövlət Büdcəsi və Strateji Təhlil Şöbəsinin müdürü Tamerlan Yusif-zadə və həmin şöbənin sektor müdürü Gülnar Hacıyeva, səmərilik auditi şöbəsinin müdürü Zaur Vəliyev, hüquqi təminat və keyfiyyətə nəzarət şöbəsinin müdürü Nuranə Səfərova, təlim ehtiyaclarının təhlili və təlimlərin təşkili sektorunun müdürü Ramal Əzizov ayrı-ayrı təqdimatlarla çıxış ediblər. Təlimlərdə dövlət qulluğu məsələləri, büdcə prosesləri, fiskal siyasət, mühasibət uçotunun təşkili, Hesablama Palatasının fəaliyyətinin əsasları, dövlət maliyyəsi və onun idarə edilməsi, palatanın büdcə prosesində iştirakı və s. mövzularla bağlı məruzələr dinlənilib, tələbələri maraqlandıran suallar cavablandırılıb. Qeyd edək ki, 3 ay davam etməsi nəzərdə tutulan təlimlərə, UMU-nun İqtisadiyyat və İdarə Etmə Fakültəsinin mühasibət uçotu və audit ixtisasları üzrə təhsil alan son kurs tələbələri cəlb olunub. Təlimlərin sonunda yüksək fəallıq və nəticə göstərmiş tələbələrə xüsusi sertifikatların verilməsi, eyni zamanda onların Hesablama Palatasının müvafiq struktur bölmələrində fəaliyyətə cəlb olunmaları planlaşdırılır.